Xudoya aparıb xəstəni gətirəndə gülləyə çər olmadı. Ayağında polis işçisi gülləyəndə spor oldu. Sən də idi. Sən də olsan mən də. Hə, günlər sultan atsın. Yox, sən mənə. Hə, günlər dan atsın, ki mən deyim. Sizin kəndə qardaş görürsən mənə, qardaş, qardaş. Gör, gör, harada olmuşsan. Hansı tərəfdə olmuşsan, burada olmuşsan, burada olmuşsan. Mən keçə, hamısı olmuşsan. Hamısı, sən kim görəyir, hamısı? Bakın, burada, hamısı. Ama bir burada olmuyor, vay vay vay. Bakın orada ayak dönmüyor. Ben orada hiç olmamışım. Sen tanışma hakkın yok.